Men hamıya kömek eleyebilirim. Bilirim. Sen de benim kimi seherden geceye kimi oynamak istiyorsan, düz değil mi? Anam deyir, mən, sən, balaca qardaşın və atan bir ailəyik. Ona görə işlərdə bir-birimizə kömək eləməliyik. Mən anama biraz yardım eləmək istəyirəm. Sən də ev işlərində kömək eləyirsən? Səhər oyananda yatağımı düzəltdim. Sən də elə, tez qurtarır. Sən heç yemək süfrəsini döşəmisənmi? Bugün mən özüm tək başına süfrəni döşədim. Anam çox təriflədi. Balaca qardaşımla da oynadım. Çox əyləndik. Bugün çox kömək elədim, amma heç yorulmadım. Hələ çox da sevinirəm. Sən də elə, indi bu andan başla. Sən bilirsən, yardım eləmək nəyə bənziyir? Elə o da oyun oynamaq kimidir. Yeni və əyləncəli bir oyun. Kömək eləməklə özümü daha yetkin biri kimi hiss eləyirəm. Sən kömək eləmədiyin müddətcə ləzzətini anlamayacaqsan. O zaman tez başla. İndi mən yardım eləməyi də oyun oynamaq qədər sevirəm. Sən necə? Bugün şirni bişirməkdə də anama kömək elədim. Şirnilər daha ləzzətli oldular. Mən yardım eləməyi bacardım. Demək ki, sən də bacararsan.